əsrimizdə keçirəcək. Bu ən maraqlı bayram olacaq. Xalqımız yeni ilə böyük sevinç, ruh yüksəkliyi ilə hazırlaşır. Bu il hər kəs öz yurdunda, doğma evində qarşılayacaq. Anam həm də deyir ki, dərslərimizi yaxşı oxusaq, yeni ildə hədiyələrimiz də çox olacaq. Yaxşı adamlar da hədiyə kimidir. Bizi sevindirmək üçün əllərindən gələni edirlər. Biz özümüz də hamını sevindirmək üçün yaxşı işlər görməliyik. Boynuma alıram ki, hərdən çox təcəlli edirəm. Amma məncə, cəsur olmaq elə də bir şey deyil. Cəsur adamlar möcüzə də yarada bilir. Elə mənim atam kimi. Biz bu il yeni ili əsl evimizdə keçirəcək. Hər şey möcüzə kimi olacaq.